الَّذ۪ينَ آمَنُوا وَتَطْمَئِنُّ قُلُوبُهُمْ بِذِكْرِ اللّٰهِ أَلَا بِذِكْرِ اللّٰهِ تَطْمَئِنُّ الْقُلُوبُ. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. اللهم لا سهل إلا ما جعلته سهلا وأنت تجعل الهزن إذا شئت سهلا. أما بعد. أعزائي المسلمين. Bugün nöbeti dersimizi götürecek. Bugünkü dersimiz teşehhüd barisinde ve teşehhüdün beyanı açıklaması barisinde olacak. Ve teşehhüde neler deyilir? Şeyh İbn Baz rahimehullah'ın tertibiyle bugünkü dersimiz 9. derstir. Burada Şeyh İbn Baz zikrederek deyir ki, teşehhüdün beyanı, açıklaması. Birinci, teşehhüde oturduğu zaman namaz kılan kimse ne deyir? Deyir ki, Ettehiyyatü lillahi ve salavatü ve tayyibat. Esselamu aleyke eyyuhun nebi ve rahmetullahi ve berekatuhu. Esselamu aleyne ve la ibadillahi salihin. Eşhedün la ilahe illallah ve eşhedünne Muhammeden abduhu ve rasulü. Bunu deyir, bu rükundu. Ve bundan sonra, bunu dedikten sonra namaz kılan kimse ne deyir teşehhüdde? ثم يصلي على النبي صلى الله عليه وسلم ويبارك عليه. Sonra peygamber sallallahu aleyhi ve selleme salavat deyin. Onun da forması Allahumme salli ala Muhammedin ve ala ali Muhammed kema sallayta ala İbrahim ve ala ali İbrahim innaka Hamidun Mecid ve barik ala Muhammedin ve ala ali Muhammed kema barakta ala İbrahim ve ala ali İbrahim innaka Hamidun Mecid. Ve ikinci dediği şey de bu olur. Sonra ise namaz kılan kimse bu ikisini dedikten sonra der ki teşehhüdün ahırında cehennem azabından, qəbir azabından, ölümün ve dirilməyin fitnəsindən və Məsih Dəccəlin fitnəsindən Allah'a sığınır. Sonra isə dualardan istədiyini seçir və istədiyi salam verməmişdən qabağa bundan sonra istədiyi duanı edə bilər. Yəni birinci təşəhhüddəki duanı oxuyur, sonra salavatı deyir, sonra dörd şeydən Allah'a sığınır və ondan sonra da onların da hamısını inşallah dərsimizin, yəni onların hamısı yəni açıqlaması gələcək. Qarşıda Allah'ın izniyle. Sonra isə dualardan istədiyini seçir. Xüsusən də deyir ki, burada sünnədə gələn dualara diqqət etirsə daha gözəl olar. Onlardan da burada Şeyh İbn Baz rahimehullah yəni qısa olaraq ikisini zikr edib ki, birisi Allahumma a'inni ala zikrika ve şükrika ve husni ibadetik. Ondan sonra da Allahumma inni zalamtu nefsi zulmen kesiran ve la yaghfiru zunubi illa ent faghfir li maghfiratan min indek ve arhamni innaka entel gafurur rahim. Yəni bu iki duanı zikr edib Şeyh İbn Baz burada. İnşallah bunların hamısının açıqlamasını qarşıda edəcəyik. Amma fi teşehhüd el-avval fe yekun ba'de teşehhadeteyn ila salis fi zuhr ve'l-asr ve'l-magrib ve'l-işa. Deyir ki, amma eğer namaz kılan kimsə zuhr namazı, əsr namazını və yaxud da məğrib namazı ilə işə namazını qılırsa, bu 4 namazda şübhəsiz ki 2 teşehhüd vardır. Birinci, ikinci rükətdən sonra olan teşehhüd, bir de axırda olan teşehhüd. Deyir ki, bu zuhr və əsr namazı, günorta namazı, əsr namazı, axşam və məğrib namazında birinci teşehhüddən şəhadəti gedikdən sonra Ət-Təhiyyatü Lillahi bunu oxuyub, qalxa bilər 3-cü və yaxud da 4-cü rükətə. Amma deyir ki, onunla bərabər Peyğəmbər s.ə.və salavatı da oxusa, Allahümme salli ala Muhammed, ala Muhammed, onu da oxusa, daha əfsəl olar, daha gözəl olar. Bu barədə də deyir, yəni ümumi hədislər var buna dəalət edən. Ondan sonra isə qalxıb 3-cü rükəti tamamlayıb, sonra isə təşəhhüdə oturub, təşəhhüdü tam kamil şəkildə oxuya bilər. Və yaxud da 4-cü rükət, 4 rükətdə namaz qılırsa 4 rükət. Yəni 2 rükətdə namazda bir təşəhhüd var, onda bütün bu zikr olanları oxuyur. Amma 3 rükətdə, 4 rükətdə namazlarda, xüsusən də zöhür və əsr, məğrib və işə namazlarında birinci təşəhhüddə təkcə Ət-Təhiyyatü Lillahi bu duanı oxumanın kifayətinə bilər. Amma əfsəl olan onunla yanaşı salavatı deməsi daha əfsəldir. Sonra Şeyx Abdurrazzaq Şeyh İbn Bazın bu kəlmələrindən sonra həmin kəlmələri şərh edərək buyurur. Şeyh Abdurrazzaq deyir ki, Şeyh İbn Baz bu dərsdə təşəhhüdü və İbrahim salavatını və həmçinin də onunla arxasında gələn Peyğəmbər salsəndən sabit olan duanı, yəni 4 şeydən Allaha sığınmaq, onu zikr etdi. Deyir ki, bu da وَمِمَّا يُشْرَعُ لِلْمَرْءِ أَنْ يَقُولَهَا فِي تَمَامِ صَلَاتِهِ قَبْلَ أَنْ يُسَلِّمَ. Bu da yəni namaz kılan kimsəyə vacib olan əməllərdəndir ki, namazını bitirməmişdən əvvəl, salam verməmişdən əvvəl bu şeyləri desin. وأن هذه الصيغة في التشهد والصلاة على النبي صلى الله عليه وسلم والتعوذ بالله من أربع الآتي ذكرها من الأمور المهمة التي ينبغي أن يحرص كل مسلم على تعلمها بألفاظها. Burada deyir Şeyh İbn Baz'ın zikrettiği teşehhüd, teşehhüd edilen dua, Peygamber sallallahu aleyhi ve sellem olan salavat ve hemşinin dört şeyden sığınmak, hansı ki önde zikir olunduğu onlar, onlardır oldukça mühim olan şeylerdendir.
ve her bir müslümana da üzerine düşen vacib olan da odur ki onun ləfslərinə diqqət yetirərək onu tam gözəl şəkildə öyrənsin. Yəni Peyğəmbər s.ə.v-lə necə gəlibsə, o formu onu öyrənsin və gözəl şəkildə onu fəhm eləsin, mənalarını başa düşməyə çalışsın. Burada zikr olunan təşəhhüddə edilən dua Şeyximbə zikr etmişdi. O dua, yəni bu siğası İbn-i Məsuddan gələn siğadır. İbn-i Məsud radiyallahu anhın hədisində keçib bu forması. Yəni Məsud və bunun başqa formaları da var. Sadəcə Şeyximbəz İbn-i Məsuddan gələn hədisdə o hansı forması gəlmişsə onu zikr edib burada. Sonra deyir ki, alimlər deyir ki, bu təşəhhüddə edilən duanın bir çox növləri olsa da ən səhih olan forması Şeyximbəzin burada zikr etdiyidir. O da hansı ki, İbn-i Məsud radiyallahu anhın hədisində gəlib. Ona görə ki, müsəlmanın üzərinə vacib olan təşəhhüdü Peyğəmbər s.ə.v-lə necə gəlibsə o forma öyrənməyə çalışsın. Hansı ki, İbn-i Məsud radiyallahu anhın deyir ki, Ənən Nəbiyyə s.ə.v-ə alləməhu həzi siğətə və kəffəhu beynə kəffin Nəbi s.ə.v-ə və kəffuhu beynə kəffin Nəbi s.ə.v-ə. Deyir ki, Peyğəmbər sallallahu bu əlləri Peyğəmbər sallallahu əleyhi və səlləmin əlinin içərisində olduğu halda Peyğəmbər sallallahu əleyhi və səlləm buna o təşəhhüdü öyrədər. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm İbn Məsudun əlindən tutaraq bu təşəhhüdü ona öyrədib. Necə ki deyir Peyğəmbər sallallahu əleyhi və səlləm bizdən birimizə Quran-ı Kərimdən hər hansısa bir surəni necə öyrədərdisə, bu təşəhhüdü də elə öyrədib. Şeyx də deyir ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin bu forma öyrətməsi onun Peyğəmbər sallallahu əleyhi və səlləmin hər istəyinin tam kamilliyinə dəlalət edir və həmçinin bu məsələlərə çox dəqiq diqqət yetirməsinə dəlalət edirdi. Və ona görə də deyir ki, müsəlmanın üzərinə vacib olan təşəhhüddə gələn ləfzlər necə gəlibsə, tam dəqiqliyi ilə o formada əzbərləsin və onu başa düşməyə çalışsın. Və insanlardan bəziləri var görürsən ki, əzbərlədiyi zaman doğru düzgün əzbərləmir və dilində xata kəlmələr zikr edir. Bəzən görsən ki, hansısa bir kəlməni artırır, bəzən görsən ki, hansısa bir hərfi artırır, bəzən görsən ki, hansısa bir hərfi naqisləşdirir. Və yaxud da hərəkəni formasını dəyişir kəlmədəki olan hərəkənin formasını fəthətsə, kəsrə, kəsrətsə, dammə olaraq zikr edir. Bu da deyə ola bilsin, bəzən mənanın dəyişməsinə səbəb ola bilər. Ona görə bu ləfzlər necə gəlibsə Peyğəmbər sallallahu əleyhi və səlləm o forma dəqiq şəkildə əzbərləmək lazımdır. Sonra Şeyx Abdurrazzaq Həfidəullah təşəhhüdün şərhinə keçərək deyir ki, birinci burada nə zikr olunur? Ət-təhiyyətü lillah. Təhiyyət nədir? Burada qəsd olunan, yəni təzimət, təzimlər, yəni bütün təzimlər bütünlükdə, ruku olsun, səcdə olsun, zəllik olsun, Allahın qarşısına əyilmək, sınmaq, bunlar hamısı Allah Subhanahu Taala-yadır, Allahın haqqıdır. Yəni bu şeylərə tək haqqı olan Allah Subhanahu Taala-dır. Necə ki Allah Subhanahu Taala Quran-ı Kərimdə deyir ki: "Əuzu billahi minəşşeytanirracim. Yə eyyuhallazina amanu ruku'u vəscudu və'budu rabbakum." Ey iman gətirənlər, ruku edin, səcdə edin, Rəbbinizə ibadət edin. Və bunların hamısı şəriki olmayan Allah Subhanahu Taala'nın haqqıdır. Rükunun, səcdənin, ibadətin haqqı olan tək olan Allah Subhanahu Taala'dır. Və bunlardan, bu ibadətlərdən heç birisini Allahdan qeyrisinə sərf etmək olmaz və bu şirkdir. Və ondan sonra təşəhhüdə gəlib ki, ət-təhiyyətü lillah və s-salavat. Və s-salavat deyəndə burada şeyxdir ki, qəsd olunan ət-dəavat, dualardır. Çünki salat sözünün lüğəti mənası duadır. Yəni duaların hamısı Allahındır. Yəni, dualar hamısı Allaha edilir. Allahla yanaşı başqasına dua edilməz. Allahdan başqasına sığınılmaz. Allahdan başqasına hər hansısa bir istək üçün yönənilməz. Necə ki, Allah Subhanahu Taala öz kitabında deyir ki, وَقَالَ رَبُّكُمُ دُعُونِ أَسْتَجِبْ لَكُمْ Rəbbiniz buyurdu ki, mənə dua edin, sizin duanıza cavab verim. Başqa bir ayət, həmin ayət Allah Subhanahu deyir ki, وَإِذَا سَأَلَكَ عِبَادِ عَنِّي başqa bir Allah Subhanahu deyir ki: "Və idə səərək ibadi anni fe inni qarib." Qullarım səndən mənim barəmdə soruşsa, fe inni qarib. Mən onlara yaxınam. Ucibu da'vata da'a izə da'an. Mənə dua edənin duasını dua ehtiyan qəbul edərəm. Və həmçinin şeyxdir ki, burada salavat deyiləndə namazlar da qəsd olunur. Yəni namazlar da qəsd olunur. Namaz da hansı ki, rükudan, səcdədən, farzindən və nafiləsindən ibarət olan namazlar. Yəni bunların hamısı istəyir dua olsun, istəyir namaz mənası olsun, hamısı Allah Subhanahu Taala'nın haqqıdır və bunlardan heç bir şey Allahdan gerisinə sərf edilə bilməz. Həmin təşəhhüddə ət-tayyibət kəlməsi keçdi. Ət-tayyibət ilə qəsd olunan, yəni sözlərdən və feillərdən ibarət olan ən gözəl şeylər Allah Subhanahu Taala'nın haqqıdır.
Çünkü Allah Subhanahu Teala'nın kitabındaki ileyhi yes'adul kelimut tayyib, yani güzel söz Allah Subhanahu Teala'ya kalkar. Mümin sözlerinde ve emellerinde ve fiillerinde Allah Subhanahu Teala'ya güzel şekilde yakınlaşmasında en güzel olandır. Buna göre de kıyamet günü iman ehline diyecek ki, diyecek ki: "Tıbtum, tıbtum fedhuluha halidin." Hoş sizin halınıza, ebedi kalacak, ebedi kalmak için buraya dahil olun. Cennet ehline diyecek kıyamet günü. Sonra diyor ki: "Tayyibatu allati hiye a'malul iman ve aqvalul iman." Yani burada tayyibat, güzel şeyler dedikte o imandan ve imanın emellerinden ve imanın sözlerinden ibaret olan şeylerdir. Bunların hamısı Allah subhanahu teala'nın hakkıdır. Ve Allah'tan başkasından neyse bir şey umulmamalıdır. Allah subhanahu teala güzeldir ve Allah subhanahu teala da en güzelini kabul edir. Çünkü tayyib ismi min esmâ ilâ azze ve cel, Allah subhanahu teala'nın adlarından olan bir addır. Ve öz özlüğünde Allah subhanahu teala'nın adları ve sifatları hamısı güzelliğe dalalet edir. Fe esmahu kulluha tayyibe. Ve Allah subhanahu teala'nın adlarının hamısıdır güzeldir. Ve hemçin Allah subhanahu teala'nın fiillerinin hamısı güzeldir. Ve sözlerinin hamısı da güzeldir. Ve bu sonra şeyh der ki, bu teazimden sonra ve ikrar ve tesdikten, Allah subhanahu teala'nın karşılığına zelliği ikrar ettikten sonra ne edir? Yani teşehhüdeki duanı okuduktan sonra kul, namaz kılan kimse Peygamber sallallahu aleyhi ve selleme salam verir, salavat edin. Çünkü sebep de Peygamber sallallahu aleyhi ve selleme salavat demesinde de sebep şeyh der ki: "Ellezî inneme urife dinullah azze ve celle bi vasitatihi ve min tariqihi." Çünkü Allah subhanahu teala'nın dini Peygamber sallallahu aleyhi ve sellemin vasıtasıyla, onun yoluyla tanınıp bize gelip çatıp ve o Allah subhanahu teala'nın kullarıyla Allah arasında olan bir vasitedir bu dini çattırmak bakımından. Peygamber sallallahu aleyhi ve sellem bu dini açık aşikar tam şekilde beyan etmiştir, çattırmıştır ve ümmetine nasihat etmiştir ve Allah yolunda hakkıyla cihat etmiştir. Hatta ölüm gelene kadar bu yolun üzerine Peygamber sallallahu aleyhi ve sellem dayanmadan devam etmiştir. Ve Peygamber sallallahu aleyhi ve sellem öyle bir hayır olmasın ki onu ümmetine çattırmasın. Ve öyle bir şer olmasın ki Peygamber sallallahu aleyhi ve sellem ümmetinden çekindirmiş olmasın. Bunların hepsini etmiştir. Ona göre de biz ne deyirik? Esselamu aleyke eyyuhun nebiyyü ve rahmetullahi ve berekatuhu. Dedi ki: "Ey Allah'ın peygamberi, senin üzerine Allah subhanahu teala'nın salamı, rahmeti ve bereketi olsun." Şeyh der ki buradaki üç kelime hamısı Peygamber sallallahu aleyhi ve selleme olan duadır. Peygamber sallallahu aleyhi ve selleme dua edilir. Peygamber sallallahu aleyhi ve selleme ama Peygamber sallallahu aleyhi ve selleme, yani hayır bereket, Peygamber sallallahu aleyhi ve sellem Allah'tan onun için hayır bereket istiyorsun ama Peygamber sallallahu aleyhi ve sellemden nese bir şey istenilmesi doğru değil. Çünkü Allah'tan gayri her hansısa bir kimseden nese istemek icazeli değildir. Bu şirktir. Peygamber sallallahu aleyhi ve selleme dua edirsen ama Peygamber sallallahu aleyhi ve sellemden nese bir şey istemiyorsan, Peygamber sallallahu aleyhi ve selleme Allah'tan hayır bereket, mağfiret, rahmet istiyorsan ama ondan her hansısa bir ihtiyacı istemek icazeli değil. Sonra der ki: "Emme selam fe huve duan bis selamet vel afiye." Burada "Esselamu aleyke" diyen de Peygamber sallallahu aleyhi ve sellem, yani burada ne kast olunur? Peygamber sallallahu aleyhi ve selleme Allah subhanahu teala'dan selamatçılık ve afiyet istiyorsan, rahmet dedikte, yani "Fehiyye davatun bil fawzi bi rahmetillah." Allah Teala'dan onun rahmetini kazanmasını istemek vardır. Sonra ise "Elleti hassa biha ibadehu'l muttaqin ve avliya'ehu'l muqarrabin." Hansı ki bu kurtuluşa, Allah subhanahu teala tarafından olan bu kurtuluşa, bu mağfirete kimler nail olacak? Allah Teala'nın has kulları, o kullar ki müttaki olan, övliya, Allah'a yakın olan kullar. Hansı ki Allah subhanahu teala ki "Vekâne bil mu'minin rahîme." Hakikaten Allah subhanahu teala müminlere karşı rahimlidir. Ve berekete geldikte ise "Ve emmel bereke." Allah Teala'dan Peygamber sallallahu aleyhi ve sellem için bereket istemek, yani onun için hayrin, faziletin artmasını istemek demektir. Bundan sonra Peygamber sallallahu aleyhi ve selleme evvelen salam dedikten sonra, tam kamil şekilde salam dedikten sonra ümumi Müslümanlar için salam deyilir. O da ki: "Esselamu aleyna ve ala ibadillah salihin." Bizim üzerimize ve Allah subhanahu teala'nın salih kullarının üzerine Allah'ın salamı olsun diye teşehhütte bu cür dua edilir. Sonra deyir ki sahabeler evvelki vaxtlarında "Esselamu ala fulan, esselamu ala fulan," yani "Fulan kese salam olsun, fulan kese salam olsun," bilə teşehhütte bu cür salam verirdiler. Bu cür salamdaki uzanırdı ve herkesi orada dircem eləmək mümkün değildi.
Sonra Peygamber sallallahu aleyhi ve sellem sahabeleri öyle bir şeye yöneltti ki orada bunların hamısı özünde cam olunmuştur. Ve evvel dedikleri hansı ki o teşehhütte okuyordular onlar Esselamu ala fulan filan kese salam olsun filan kese salam olsun böyle dediği sözleri terk etmeyi onlara emretti. Ve onlara onların hamısını özünde ehate eden bu kelimeleri öğretti. Peygamber sallallahu aleyhi ve sellem dedi ki eğer bunu değerlerse artık onlar burada her bir mümin kuluna, Allah'ın salih kuluna salam vermiş olurlar. Yani bir adlarını çekmesine ihtiyaç yoktur. Buradaki Abdullah İbni Mesud'dan gelen hadiste Abdullah İbni Mesud radıyallahu anh der ki biz kunna nequlu ettehiyyatu fissalâh ve nusemmi ve yusallimu ba'duna ala ba'd. Biz teşehhüd okuduğumuz zaman namazda nusemmi yani adlar çekirdik ve birbirimize salamlar verirdik. Ve Peygamber sallallahu aleyhi ve sellem bunu eşittikten sonra dedi ki kulu ettehiyyatu lillah ve salavatü tayyibat. Bizi yani o evvel dediğimiz sözlerden çekindirdi ve bize dedi ki siz böyle deyin. Ettehiyyatu lillahi ve salavatü tayyibat. Esselamu aleyke eyyühen nebi ve rahmetullahi ve berekatuhu. Esselamu aleyne ve ala ibadillah salihin. Eşheden la ilahe illallah ve eşheden Muhammeden abduhu ve rasuluhu. Bunu deyin. Dedi ki fe innekum iza faaltum zalik. Eğer siz bunu deseniz fakat sellemtum ala kulli abdin lillahi salihin fi semai vel ard. Artık siz göğde ve yerde olan Allah subhanahu salih kulunun her birisine salam vermiş olursunuz bu formanı demeyle. Yani filankese salam olsun, filankese salam olsun deyip ad bağ çekmeye ihtiyaç yoktur. Sonra şeyh der ki, şerh ederek der ki, Eşhedün la ilahe illallah ve eşhedün Muhammeden Resulullah gelmesi, teşehhüde gelen, burada ne var? Burada Allah subhanahu ta'ala'nın ibadete tek hakkı olmasının ikrarı ve ispatı vardır. Yani şehadet vardır ki bunun diyen kul şahidi gelir ki ibadete hakkı olan Allah subhanahu ta'ala'dır. Allah'tan gayri hiçbir kesin ibadete hakkı yoktur. Ve hemçinin eşhedü enne Muhammeden abdu ve rasulü kelimesinde ise Peygamber sallallahu aleyhi ve sellemin Allah'ın nebisi ve rasulü olmasına şehadet getirmek vardır. Çünkü fe inne eşhedü en la ilahe illallah der ki eşhedü en la ilahe illallah kelimesi kelimetü tevhiddir. Tevhid kelimesidir. Ve tevhid kelimesi de özünü neye ihat edir? Nefi ve ispatı. Yani inkar ve tesdiki özünde ihat etmiş olur. Nefil ubudiyyeten kulli men sivallah. Yani burada nefi diyen de inkar diyen ne kast olunur? Allah'tan gayri ibadet olan ne varsa onların hamısını inkar etmek var. Ve hemçinin de ibadetlerin bütünlükte hakkı Allah subhanahu hakkı olmasını ispat etmek vardır. Yani ibadetler bütünlükte Allah subhanahu hakkıdır. Ona göre ki la ilahe illallah kelimesi hem ispat hem inkardan ibarettir. Birinci inkar edersen, neyi inkar edersen, nefh edersen, Allah'tan geri ibadet olan kim ne varsa hamısını inkar edersen. Ve ibadetlerin tek hakkı olan Allah subhanahu ta'ala'nın olduğunu ispat edersen. Ve hemçinin burada bir şirkten çekinmek ve hılas olmak vardır. Sonra der ki, Eşhedü enne Muhammeden abduhu ve rasulü kelimesinde ise, bu şehadette ise, Hâzâ fîhî el-iqrâru bi-ubûdiyyetihî. Burada Peygamber sallallahu aleyhi ve sellem Allah subhanahu ta'ala'nın kulu olmasını ikrar etmek vardır. Ve hakikaten Peygamber sallallahu aleyhi ve sellem Allah'ın kulu ve rasuludur. Ve o kuldur, ibadet olunmaz. Ve Allah'ın rasuludur, yalan sayılmaz. Eksine o, ona itaat olunmalı ve onun gittiği yolu gidilmelidir, gitmek lazımdır. Ve lihâde fe inne hâzî l-kelimete eşhedü enne Muhammeden abduhu ve rasulü tecalu qâilehâ vel mu'teqede limâ dellet aleyhi mutevassiten mu'tedilen. Onu gördü ki bu kelimeni diyen kimse, diyen kimseni, hemin kelimeni diyen kimsenin halı ne formu olur? Yani o kimse, onu itikad ederek diyen kimse artık yani mu'tedil, mutevassit yani ne huluva giden kimselerden ne de ki onun eksini yerine getiren kimselerden olmur. Eksini ortaya yol tutmuş kimselerden olur. O ikrar eder ki Muhammed sallallahu aleyhi ve sellem Allah'ın kuludur ve rasuludur. Ondan hiçbir şey istenilmez, hiçbir ihtiyaç ondan talep olunmaz. O sadece bir kuldur. Bunu bu teşehhüdün şerhiydi. Şeyh burada şerh eledi. Sonra ise salavatı şerh ederek der ki ثُمَّ يُسَلَلَا النَّبِي صَلَّى اللّٰهُ وَبَارِكَ عَلَيْهِ. Sonra şeyhin bazı burada zikredir ki teşehhüdü bitirdikten sonra namaz kılan Peygamber sallallahu aleyhi ve sellem'e salavat okuyor. Bunun için Allah'tan bereket isteyir. Şeyh Abdurrazzak şerh ederek bu kelimeleri diyor ki Şeyh İmbaz burada Peygamber sallallahu aleyhi ve sellem'e varid olan sigalardan, formalardan, salavatın formalarından birini zikredir. O da der Ebi Mesud el-Bedri onun radıyallahu anh'ın hadisinde zikrolunan formasıdır. Hansı ki orada der ki Allahümme salli ala Muhammed ve ala Muhammed kema sallayta ala İbrahim ve ala İbrahim inneke hamidun mecid ve barik ala Muhammedin ve ala Muhammed kema barakta ala İbrahim ve ala İbrahim inneke hamidun mecid. Bu formanı zikredir şeyh. Burada der ki Allah subhanahu wa ta'ala'nın peygamberine olan salamı
deyil, yani qəsd olunan nədir? Yəni Allah Subhanahu Taala'nın peyğəmbərini filmələyin ala, yəni ən uca toplumda, mələklər toplumunda Allah Subhanahu Taala peyğəmbərini sənə etməsidir. Və mələklərin də peyğəmbər sallallahu əleyhi və səlləm olan salavatı və həmçinin möminlərin də Peygamber sallallahu aleyhi ve sellem olan salavatı nedir? Allah subhanahu teala'ya duadır ki, Allah subhanahu teala'ya dua edirler ki, melekler olsun, istediği insanlar olsun, onların Peygamber sallallahu aleyhi ve sellem salavat demesindeki məna ve qəsd Allah'a olan dualarıdır ki, Allah'a dua edirler ki, ey Rabbim, yani Peygamber sallallahu aleyhi ve sellem məqamını uca et ve onu sena et ve bu məna. Uca toplumun yanında onu təriflə. Bundan sonra salavatda gəlin ve bərik ala Muhammed, Muhammed'in ailəsinə bərəkət ver, bərəkətləndir. Burada deyir Peyğəmbər sallallahu əleyhi və səlləmə Allah Subhanahu taala'dan bərəkət istəmək vardır. Və o da, yəni nədir? Allah Subhanahu taala ona olan xeyrini, lütfünü və məqamının artırılmasını istəmək vardır. Və bu salavatın qısa olaraq şərhi idi. Ondan sonra şeyx deyir ki, salavat da dedikdən sonra namaz qılan kimsə təşəhhüdün axırında 4 şeydən sığınsın. O da ki, cəhənnəm əzabından, qəbir əzabından, ölümün və dirilişin fitnəsindən və Məsih Dəccalın fitnəsindən. Bu da ki, Müslimdə gələn hədisdə, Səhih Müslimdə zikr olunub bu hədis. Əbu Hüreyrə radiyallahu anhdan gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizdən biriniz təşəhhüdə oturduğunuz zaman, təşəhhüdə oturduğunuz zaman bu 4 şeydən Allah'a sığınsın. Birincisi bunlardan birisi nədir? Ət-təhavvudu billah min cəhənnəm. Cəhənnəm əzabından Allah'a sığınsın. Yəni cəhənnəmin odundan, əzabından Allah'a sığınsın. Çünki Allah Subhanahu taaladır qulunu cəhənnəm odundan qoruyacaq, ona düşməkdən xilas edəcək kimsə tək olan Allah Subhanahu taaladır. Ona görə də sığınmaq, yönəlmək, yardım istəmək, qorumağı istəmək yalnız Allah Subhanahu taaladan olmalıdır. Və ondan sonra deyir ki, ikinci şey də cəhənnəmdən sonra nədir? Azabul qabr və təavud min azabul qabr. Qəbir əzabından Allah'a sığınmaq. Qəbirdə neymət də vardır, əzab da vardır. Və qəbirin əzabı da haqdır və həmçinin qəbirin əzabı haqdır. Bu da kimin üçün olacaq? Kafir üçün. Və həmçinin günahkar üçün də qəbirin əzabı vardır. Mislim əcə fil hadis, necə hədisdə gəlib ki, innəmə ləyuəzzibəni və mə yuəzzibəni fi kəbirin və innəhumə ləkəbir. Deyir ki, onlar iki nəfər orada əzab çəkirlər. Böyük günaha görə əzab çəkmirlər. Sonra Peyğəmbər axırına deyir ki, əksinə böyük günaha görə əzab çəkirlər. Yəni onlar hansı ki o kimsələr ki, onlardan birisi nəmmamlıq edirdi insanlar arasında, birinin sözünü digərinə aparırdı, digərinin sözünü də digərinə çatdırırdı. Ara vuranlıq edirdi, nəmmamlıq edirdi qəbirdə yatanlardan birisi. Digəri isə su yoluna çıxdığı zaman üzərinə düşdüyü bövüldün özünü qorumazdı. Yəni su yoluna çıxdığı zaman özünü qorumazdı, üstü başı başını batırardı və bu özünü qorumazdı. Və bu da onların qəbirdə əzab çəkməsinə səbəb olur. Ondan sonra üçüncü olaraq ölümün və dirilişin fitnəsindən Allah'a sığınmalıdır. Fitnədən Allah'a sığınmalıdır. Və həmçinin, yəni həyatın fitnəsi deyiləndə qəsd olunan yəni insan yaşadığı vaxt çoxlu fitnələrlə qarşılaşır şeyx deyir burada. Və onlardan birisi məsələn fitnətü şəhvat, şəhvətlər fitnəsi, fitnətü şübhət, şübhələr fitnəsi. Ona görə Allah Subhanahu taaladan bu fitnələrin hamısını Allah Subhanahu taalaya sığınmalıdır. Yəni insan daimdir fitnələrlə qarşı-qarşıyadır. Hədislərin birisində Peyğəmbər sallallahu əleyhi və səlləm rivayət olunaraq gəlmişdir ki, səhih hədislərin birisində Ət-təavvudu billahi minəl fitəni mə zahara minhə və mə batan. Yəni, fitnələrin zahir olunandan da, zahir görsənəndən də və batində olanından da Allah subhanahu taalaya sığınan. Ona görə də şeyx deyir ki, bu Peyğəmbər sallallahu əleyhi və səlləmin çağırışıdır və qulun da üzərində vacib olan gərəkən odur ki, bu şeylərə diqqət yetirsin. Allah subhanahu taalaya fitnələrdən sığınsın. Fitnələrdən sığınsın. Və həmçinin vəttəadu min fitnətil məmət və ölümün fitnəsindən Allah subhanahu taalaya sığınmaq. Yəni ölümün fitnəsi ilə qəsd olunan ölüm anında baş verən fitnə qəsd olunur burada. Və bu daha şiddətli və daha təhlükəlidir. Çünki fitnə insanın sağlığında baş verən fitnələr, sağlığında düşdüyü fitnələr, gördüyü fitnələr, qarşılaşdığı fitnələr bəədə hər şey ümumiyyət həyat. Və ondan sonra yenə insan yaşayır. Ola bilsin ki, insan bundan qurtarsın deyir və salamat qalsın bu fitnələrdən. Lakin deyir, ölüm anında baş verən fitnə, ondan sonra həyat yoxdur. Əgər bu fitnəyə düşər olub insanın sonluğu bununla bitərsə, əlbəttə bu onun üçün həlak ola bilər.
Çünkü diyor ki ölüm anında olan fitne لَاَنَّهَا تَكُونَ عِنْدَ دُنُوِّهِ وَقُرْبِ حُلُولِهِ بِالْعَبْدِ. Yani kulun ruhunun çıktığı vakit ölüm anında baş verdiği fitnelerdir. Allah korusun, bu fitneler hakikaten çok ağır fitnelerdir. Ve sonra burada ahırda hadiste gelen dördüncüsü de bunun fitnetilmesi Deccal. Mesih Deccal'in fitnesinden Allah'a sığınmak vardır. Bu da diyor ki fitnelerin içerisinde en şiddetli olanlardandır. Allah subhanahu ta'ala bunu, bu fitneni kıyamet saatinin alametlerinden, kıyamete yakın olan alametlerden bir alamet etmiştir. Çünkü bunun Mesih Deccal'in çıkması yani kıyamete yakın bir vakti olacaktır. Ve peygamberlerden öyle bir peygamber yoktur ki öz kavmini bu fitneden çekindirmiş olmasın. Ve bunun fitnesinden, bunun tehlikesinden çekindirmiş olmasın. Ona göre dedir bizim için şeriat olan, yani şeriatte bizim için gelen nedir? Tövsiye olunan, emr olan nedir? Bunun fitnesinden Allah subhanahu aleyhi sığınmaktır. Daimi olarak namazlarımızın sonunda salam vermemişten kabağa Allah subhanahu aleyhi sığınmaktır. Allah'ım ne'azı bükü min azabı cehennem ve min azabı al-qabr ve min fitnetil mehya vel memet ve min şerri fitnetil mesihid deccal. Daim bu duaları namazda salam vermemişten kabağa bunu eylemeyidir. Ondan sonra şeyhdir ki Mesih Deccal, həqiqətən deyil, Mesih Deccal'in fitnesi olduqca əzəmətli bir fitnədir. Mesih adlanmasına səbəb də onun sağ gözünün oyulmuş olmasıdır. Oyulmuş olmasıdır. Deccal adlanmasına səbəb, çünki deyil, onun işlərinin hamısı Deccal, yəni yalan üzərində qurulub. Və onun da yalanlarının ən əzəmətlisi, ən böyüyü də nədir? Allahlığı iddia eləməsidir. Və elə bir şeylər gətirəcək ki, elə bir şeylər ortaya çıxaracaq ki, bu insanların adətinə zidd olan bir şey olsun. Yəni, insanlar adətən bu şeyləri hər hansısa bir insandan baş verməsini görmələri mümkün deyil. Mümkün deyil. Elə bir şeylər gətirəcək ki, insanlara hətta inandırsın ki, o Allahdır. Sonra deyir ki, Allah subhanahu ta'ala onun əli ilə qullarını imtihan eləyəcək və insanları fitnəyə salacaq Deccal. Və səmaya deyəcək ki, yağış indir və səmadan yağış inəcək. Yerə əmr edəcək ki, özündə olanı bitir və nə səpilmişdirsə, ora səpilən toxumlar hamısı bitəcək, yetişəcək. Və həmçinin diyara, hər hansısa bir diyara və yaxud da bir kəndə, bir toplumun yaşadığı bir yerə deyəcək ki, əxrici kunuzək, yəni səndə olanı, yəni o mücəhvərləri ortaya çıxar və deyir ki, orada olan, yerdə olan mücəhvərlər nə varsa hamısı ortaya çıxacaq. Bunlar hamısı deyir ki, olduqca çox əzəmətli və adətən insan tərəfindən baş verilməsi mümkün olmayan bir şeylərdir. Buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm onun çıxdığı vaxt həmin onun olduğu yerə yaxınlaşmağı qadağan etmişdir. Ümmətini çəkindirmişdir bu şeydən. Peyğəmbər s.ə.v. deyir ki, mən səmiyə biddəccəli fəliyyətnə anhu. Kim Deccal barəsində eşidərsə, onun çıxdığı barəsində məkanı ondan uzaq durmağa çalışsın. Ona görə də bizim üçün namazda vacib olan əməllərdən birisi nədir? Düzdür, buna bəzi alimlər sünnə deyir. Dörd şeydən Allah subhanahu aleyhə sığınmaq. Bundan sonra Şeyh İmbaz deyir ki, sonra dualardan istədiyini seçir. Xüsusən də Peyğəmbər s.ə.v-dən varid olan duaları seçsə daha gözəl olar. Çünki Peyğəmbər s.ə.v-dən gələn hədisin birisində, İbn Məsuddan gələn hədisdə deyir ki, "Sümmə yətəxəyyürü bədə bə'du minə dua məşə." Bundan sonra isə dörd şeydən Allah'a sığındıqdan sonra istədiyi duanı edə bilər. Və ona görə şeyh deyir ki, bu dua şübhəsiz ki, təhiyyətdən sonra, salavatdan sonra, bu dörd şeydən sonra, Allah'a sığındıqdan sonra insan salam verməyə tələsməməlidir. Və duanın qəbul olması üçün ən böyük səbəblərdən və vaxtlardan, məkanlardan birisidir. Ona görə də çalışmalıdır ki, burada duanı biraz artırsın, salam verməyə tələsməsin. Çünki burada edilən dua, dua qəbul olunan dualardandır. Əksinə deyir ki, sən burada tələsmə, Allah subhanahu aleyhi yönəl, ona dua et, ondan istədikləri və istəkləri istə. Həqiqətəndir, bu insanlardan çoxunun qafil qaldığı əməllərdən birisidir. Buna görə deyir, bəziləridir, nafilə namaz qıldığı zaman görürsən ki, təşəhhüdü sürətli şəkildə oxuyur, sonra salam verir. Sonra deyir, əllərini qaldırıb dua edir. Və bunun üçün, bu deyir, özü üçün ən böyük fürsəti itirmiş olur. Çünki sən əlvi qaldırıb etməmişdən əvvəl
Sen salam vermemişten, teşehhüd okuduktan sonra, salavat dedikten sonra, dört şeyden sığındıktan sonra salam vermemişten evvel orada əlavə duaları orada etsəydin sənin üçün daha əfsəli idi. Hətta salam verənə sualını qaldırmaqdansa. Onu gördük ki, insanların çoxu bu şeydən qafildir. Az bir qismi bunu yerinə yetirir. Az bir qismi yerinə yetirir. Sonra Şeyh İbn Baz burada dualardan ikisini zikretmiştir. Sünnədə var olan dualardan. Bunlar çoxdur. Sadəcə qısa olaraq ikisini zikredim. Onlardan birisi de Allahümme inni alə zikrikə və şükrikə husni ibadətik. Bu da ki, səhih hədisdə gəlib ki, Muaz ibn Cəbəldən gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, vallahi inni la uhibbuk. Vallahi inni la uhibbuk. İki dəfə Muaz radıyallahu deyir ki, vallahi Allah and olsun ki, mən səni sevirəm ya Muaz. İki dəfə bunu Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Ondan sonra deyir ki, olsay ki, ya Muaz, mən səni nəsət edirəm ki, Muaz, la tada'anna fi dubri kulli salatin taqul, hər bir namazın sonunda bunları deməyi tərk etmə. O da nə idi? Allahumma a'inni ala zikrika wa shukrika wa husni ibadatika. Mənasını da indi açıqlayacaq biraz sonra Allahın izniyle. Burada qəsd olunan bu duada qəsd olunan yəni Allah Subhanahu taala'nın yardım diləməkdir. Allah Subhanahu taala'nın quluna yardım diləmək müvəffəqiyyət diləməkdir. Və həmçinin burada deyir duada gəlib ki Allahümme a'inni alə zikrikə. Ey Rəbbim, səni zikr etməkdə mənə yardımçı ol. Mənə yardım et. Yəni burada Allahın ayin ilə zikr ki, səni zikr etməkdə mənə yardımçı ol. Yəni Allah Taala'dan onu zikr etməkdə yardım istəyirsən, ona Allah müvəffəqiyyət istəyirsən, daimi ona zikrin üzərində, şükrün üzərində daimi olmağı Allah Taala'dan diləyirsən. Alə zikrikə və şükrikə və həmçinin Allah Subhanahu Taala'ya daim şükür etməyi, şükür etmək üçün Allahdan yardım diləyirsən ki, Allah Taala səni daim müvəffəq eləsin, ona şükür edəsən. Və ondan sonra gəlir ki, və husni ibadətikə və gözəl şəkildə ibadət etməyi, ibadət etməyi mənə müvəffəq elə. Burada deyir ki, və ibadətü innəmə təkunu, burada deyir ki, və ibadətük, və ləm yəqul ibadətükə, və innəmə qal husni, və husni ibadətükə. Burada təkcə demədi ki, sənə ibadət etməkdə mənə yardımcı ol. Əksinə dedi ki, sənə gözəl şəkildə ibadət etməkdə mənə yardımcı ol. Çünki burada ibadət nə vaxt gözəl olur? İbadət əgər ixlasla olarsa və Peyğəmbər s.ə.v. tabiçilik üzərində olarsa gözəl olunur. Yəni, sırf Allah üçün olarsa o əməl və həmçinin Peyğəmbər s.ə.v.in etdiyi kimi olarsa, onda o əməl gözəl olmuş sayılır. Yoxsa əks halda o gözəl ibadət sayılmır. Və həqiqətən bu olduqca əzəmətli bir duadır. İnsanın daim Allah subhanahu taala'ya zikr etməyə, ona şükür etməyə və gözəl şəkildə ibadət etməyə ehtiyacı vardır. Və yardım diləməsi üçün Allah subhanahu taala'dan yardım diləməlidir. Allah subhanahu taala'ya yalvarmalıdır ki, Allah taala onu müvəffəq eləsin, daim bu duaların üzərində olsun. Və bundan sonra ikinci duanı zikr edərək deyir ki, Allahımma inni zaləmtu nəfsə zulmən kəsirən, ey Rəbbim, mən öz nəfsimə çoxlu zülüm etdim, və la yəğfiru zunubə illə ənt, günahları yalnız səndən başqa bağışlayan yoxdur, fəğfirli məğfirətimlə indək, məni bağışla, əff et, varhamni, mənə rəhm et, innəkə əntəl qafur rahimə, həqiqətən sən bağışlayansan, rəhm edənsən. Bu hədis dedi, Əbu Bəkr radiyallahu anhudan, fi hadis Əbu Bəkr radiyallahu anhu hədisində gəlib bu formada, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ya Rasulallah, allimni, Abu Bakr deyir ki, ya Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ya Rasulallah, allimni duan adullaha bihi fi salati. Ey Allah Rasulu, mənə elə bir dua öyrət ki, mən namazımda onu edim, o duanı edim. Başqa bir hədisdə gəlib ki, namazımda və evimdə bu duanı edim. Baxın deyir, bu deyir, ümmətin siddiqi idi. Abu Bakr radıyallahu anhu. Siddiq olmağına baxmayaraq, yenə Peyğəmbər sallallahu əleyhi və səlləmdən ona hər hansısa bir namazında edə biləcəyi, evində edə biləcəyi bir duanı öyrətməsini tələb edir. Baxmayaraq ki, o deyir, duaların ən gözəlini deməyə də qadir idi. Lakin deyir, bunu deməməsinə səbəb nə idi? Onun hərisliyi ki, o Peyğəmbər s.ə.v-dən öyrənmək istəyirdi. İstəyirdi ki, Peyğəmbər s.ə.v-nin ağzından çıxdığı o kəlimələr nədirsə, onu öyrənsin və onu etsin. Yəni, əgər Əbu Bəkr radıyallahu anhın halı buydusa, gör halımız necə? Biz daha çox ehtiyaclıyıq bu şeylər etməyə. Və Şeyx da şərh edərək deyir ki, Allahım inni zaləmtu nəfsi zulmən kəsirən kəlməsində burada deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Hədə duan Nəbi sallallahu əleyhi və səlləm siddiqəl ümmə və xeyrəha an yəqulaha." Bu duaya fikir verindi. Bu duanın mənası nədir? Ey Rəbbim, mən nəfsimə çoxlu zülm etdim. Burada deyir Peyğəmbər sallallahu ümmətin siddiqi olan Əbu Bəkrə bu duanı öyrədir. Ən xeyirlisi olana Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra ən xeyirlisi olana bu duanı öyrədir. Bəlinə radiyallahu anhu afdalun nas fi cemiyil ummi ba'da nabiyyin. Həqiqətən deyə Əbu Bəkr radiyallahu anhu peyğəmbərlərdən sonra, yəni insanların ən əfzəlidir. O ümmətin siddiqidir, sadiqidir. Bu boyda fəzilət sahibi olmasına baxmayaraq
güzel ibadet sahibi olmana bakmayarak, güçlü iman sahibi olmana bakmayarak yine Peygamber sallallahu aleyhi ve sellem'den ona her hansı bir duanın öğretmesini isteyirdi. Buna göre dedik, eğer bu Ebu Bakır'dan onun halı buydusa ve Ebu Bakır'ın ehdiyinin onda birini edebilmeyen ibadet, huşu ve diğer meseleleri edebilmeyen halı necedir? Ve sonra ikinci kelime de diyor ki وَلَا يَغْفِرُدُنُوا بَيْلَّا. Yani burada da ne vardır? İtiraf vardır ki hakikaten günahları yalnız bağışlayan Allah subhanahu aleyhi ve sellem, Allah'tan başka hiç kez günahları bağışlamır. Allah subhanahu aleyhi ve sellem Kur'an-ı Kerim'de diyor ki وَمَنْ يَغْفِرُ الظُّنُوبَ اِلَّا اللّٰهِ. Allah'tan başka günahları kim bağışlayır? Elbette hiç kez bağışlayabilmez. وَفِيهِ اِيمَانُ الْعَبْدِ بِمَدْلُولِ اِسْمِ اللّٰهِ الْغَفُورِ. Ve hemçinin burada Allah subhanahu aleyhi ve sellem'in Gafur adına, Affar adına iman vardır, ikrar vardır. Yani günahları bağışlayanın, bütün günahları bağışlayanın o olmasının ikrarı ve ispatı vardır. Ve Allah subhanahu aleyhi ve sellem'in karşısında her hansı bir günah yoktur ki onu bağışlayabilmesin. Allah subhanahu aleyhi ve sellem bütün günahları bağışlayır. Hatta şirki de bağışlayır, küfürü de bağışlayır. Eğer insan tövbe ederse. Fəğfirli. Burada kul demesi ki fəğfirli, məni bağışla. Yani bu kulun öz nəfsinə zülm etməsinin iqrarı vardır. İspat edir ki, iqrar edir ki, həqiqət o nəfsinə zülm edib. Və Allahdan onun bağışlamasını, lütfünü, əffini istəyir. Onun görür ki, fəqfirli məqfirətən min indək. Yəni, mənim üzərimə öz nimətini yağdır, mənə ikram elə, mənə lütf et. Varhamni, burada mənə rəhmet kəlməsində, burada şeyh deyir ki, yəni burada kulun bu kəlməni deməsində məna, Allah subhanahu taladan o nicat tapmağı, uğur qazanmağı istəmək vardır. Allah subhanahu taladan rəhmətini əldə etməyi istəmək vardır Allah subhanahu taladan. Çünki Allah subhanahu taala rəhmətini kim üçün məxsuslaşdırmışdır? Yalnız mömin qulları üçün. Sonra deyir ki, innəkə əntəl ğafur rahimə, gətənsən, bağışlayansan, rəhm edənsən. Burada da deyir, Allah subhanahu taalaya bu iki adı ilə təvəssül vardır, iki əzəmətli adı ilə. O da ğafur adı və rahim adı. Burada da bir şey də zikr edək ki, Allah subhanahu taalanın ğafur adının isbatul məğfirətə sifətən ilə Allah subhanahu taalaya burada da deyir ki, yəni isbatul məğfirə, məğfirət sifətinin Allah subhanahu taala sifəti olmasına, sifəti olmasının isbatı vardır. Və həmçinin rəhmət sifətinin Allah subhanahu taala sifəti olmasının isbatı vardır. Sonra şeyx deyir ki, və bil xətmi bi hədəyin ismeyni husnu müraatin lil matlubi, ləənnəl matluba el-məğfirətü və rəhmə. Və təmmət əydən siyğun uxra məsrudan nəbi sallallahu aleyhi ve sellem yüşrən tuqalə fi təməmi salati qabləs-səlam. Və həmçinin şeyxdir ki, burada bu iki formadan başqa formalar da zikr olunmuşdur, sünnədə gəlmişdir. Bunu da deyə bilər demək istəyən. Namazın sonunda, salamdan əvvəl deyə bilər. Sonra da axırda deyir ki, əmmə fi təşəhhüdün əvvəl fəyəqun bədə təşəhhüd şəhadətəyni. Namaz qılan kimsə əvvəldə vurguladığım kimi birinci təşəhhüddən sonra şəhadət təhiyyəti dedikdən sonra qalxa bilər. Amma onunla bərabər salavatı da deyib, üçüncü rükətə, dördüncü rükətə qalxsa daha gözəl olar. Daha gözəl olar, çünki bu daha əfsəl olandır. Dərsimiz bura qədər. Allah subhanahu taala deyirəm ki, Allah subhanahu taala bizə eşidib faydalanlar deyəsən, Allah subhanahu taala bizi xeyirlə müvəffəq eləsin. Allah subhanahu taala bizi haqqı haqq kimi görüb ona əməl edən, ona ittiba edən bəndələrdən eləsin və batili batil kimi görüb ondan çəkinən bəndələrdən etsin. Allah subhanahu taala bizi xeyirə müvəffəq eləsin. Bizi daim öndə xeyirdə öndə gedən bəndələrdən eləsin. Xeyir qapılarının açar olan bəndələrdən eləsin. Şər qapının açar olmadan Allah taala bizi qorusun. Allah subhanahu taala bizim danışığımızı və əməlimizi eyni etsin. Daxilimizi və xaricimizi islah etsin. Gizində və aşkarda layiqincə ondan qorxan bəndələrdən eləsin. Allah subhanahu taala bizi sorğu-sualsız cənnətə girən zümrədən etsin. Və sıratın üzərinə bir göz qırpımında keçən bəndələrdən eləsin. Allah subhanahu taala bizi daim xeyrə müvəffəq eləsin. Sevib razı qaldığı qullardan etsin Allah taala bizi. Və Allah taala bizi daim özünün sevib razı qaldığı əməllərə müvəffəq eləsin. Allah bilir doğrusunu. Subhanakallahu bihamdik. Əşhədən la ilahə illə əntə. Əstəğfuruka və